Salam, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkib sizə təqdim edirəm. Xırdalan şəhərində Eko Park yaşayış kompleksində. Qanuni 3 otaqlı bir mənzildir. Mənzilimiz çox əla, zövqlə müasir təmir olunub. Mənzilimizin qonaq otağını təqdim edirəm. Belə bir geniş, enli və qonaq otağından ibarətdir. Ümumi sahəsi 109 kvadratdır, kupçalıdır. Burada belə bir fotoaboylar işlənilib gördüyünüz kimi. İşıqlı bir mənzildir, yaşayışlı binadır. Burada eyvanı yerləşir. Bütün kommunlar var, qaz, su, işıq daimidir. 2 sürətli lifti var. Qranit olan hissələr istipoldan ibarətdir. Mənzilimizin giriş hissəsini sizə təqdim edim. Giriş hissəsi, giriş qapısı seyf qapıdan ibarətdir. Belə bir dəhlizi var. Möhtəşəm təmirli bir mənzildir və qanuni 3 otaqlıdır. Burada yerləşir. İkinci otağımız yataq otağı gördüyümüz kimi yerdən də tavana 3 metr 10 santıdır, hündürdür gördüyümüz kimi. Burada isə üçüncü otaq, yataq otağı. Gözəl fotoaboylardan istifadə olunub. Tavanda əl işlərini görürük və geniş otaqlardır, 109 kvadratdan ibarətdir. Burada isə yerləşir mənzilimizin mətbəxi. Geniş belə bir mətbəxi var. Mətbəxdən də eyvana çıxışdır. Yunma otaqları ayrı-ayrılıqdadır. Və aksesuarlar da quraşdırılıb. Kupçalı bir mənzildir, onu da qeyd edim. Eko Park bildiyimiz kimi elit bir binalardan biridir. Geniş həyəti, yeraltı dayanacağı mövcuddur. Burada da artıq əşyaları yığmaq üçün belə bir yer də var. Mənzilimizin ilkin olaraq qiyməti 143 min manatdan ibarətdir. Real alıcılara ev sahibi tərəfindən real endirim olunacaq. 10 min də bu mənzildə borclu qala bilərsiniz, aybaay ödəyə bilərsiniz. Linkdə nömrə qoyulacaq, həmin nömrə ilə əlaqə saxlayırsınız. Bu və yaxud da digər evlərlə, mənzillərlə bağlı ətraflı məlumat veriləcək. Kanalımıza abunə olmağı unutmayın ki, yeni evlər, mənzillər çəkdiyi üçün sizə bildirişlər gəlsin. Yeni evlərimizlə, mənzillərimizlə tanış ola biləsiniz. Bugünə bu qədər, sağ olun.